Şəhərin gözü hələ də nəzir qutularında qalıb. Yasamal rayonunda məsciddə nəzir qutularının oğurlanması yenidən yığılan iyanələr mövzusunu aktuallaşdırıb. Yadasalaq kə rayon ərazisində yerləşən məscidlərin birində müxtəlif vaxtlarda iyanə qutularının oğurlanması barədə polisa məlumat daxil olub. Oğurluqda şübhəli bilinən 34 yaşlı, əvvəllər dəfələrlə məhkum olunmuş paytaxt sakini Əli Novruzov saxlanılıb. Araşdırmalarla onun uğurladığı iyanə qutularının içərisində ümumilikdə 13000 manatdan artıq pul olduğu məlum olub. Azərbaycan da nəzir qutularından yığılan vəsaitlərin hara xərcləndirilməsi hələ də məmmalı olaraq qalır. İllərdir nəzir qutularına toplanan ianələrin nə hesabatı açıqlanır, nə də şəffaflığın təmin olunulması məqsədi ilə adiətə üzrə xərcləndiyi barədə məlumat verilir. Halbuki hər gün minlərlə insan axını müşahidə olunan məscid, pir və digər yerlərdə nəzir qutularına atılan məbləğlərin miqdarı da azlıq təşkil edir getmir. Hansı ki 1 ildən çoxdur ki nəzir qutularına nəzarəti dini qurumlarla iş üzrə dövlət komitəsi həyata keçirir. Qafqaz müsəlmanlar idarəsinin sədri Şeyxülislam Məhəmməd Şükürpaşazadənin qardaşı, Milli Məclisin deputatı Cavanşirpaşazadə mövzu ilə bağlı bizim mediyaya deyib ki Dini qurumlarla işləyən Dövlət Komitəsinin nəzir qutularına nəzarəti genişləndirməlidir. İkiləvvel dini etiqad azadlığı haqqında qanuna dəyişiklik edildi. Bu qanunda nəzir qutulları ilə bağlı məsələ də müəyyən qədər öz həllini tapdı. Nəzirin onlayn şəkildə və hansı formada ödənilməsi, bu ödənişlərlə kimin və necə nəzarət etməsi məsələləri müzakirə edildi. Bilirsiniz ki, nəzarət edini qurumlarla iş üzrə Dövlət Komitəsi həyata keçirir. Yəni qanunla bu məsələ komitənin üstündədir. Nəzir qutularına edilən oğurluq məsələsinə gəlincə, bu hadisə həmin məsciddəki insanlara səhləngarlığı və nəzarətsizliyi üçbatından baş verib. İstər məcid, istər başqa bir yer yaxud məktəbin bufeti, orda nəzir qutularına ödənişlər var varsa bu məsələlərin təhlükəsizlik müzakirə mövzusu olmalıdı deyə deputat bildirib. Deputat elektron iyanə tətbiqindən sonra nəzir qutularına ehtiyac olub-olmaması məsələsinə də toxunub. O deyib ki, sistem işə düşsə artıq nəzir qutularına ehtiyac qalmayacaq. Amma bu qutuların olub-olmaması yenə də dini komitənin səlahiyyətindədir. Göründüyü kimi şeyxdən alınan nəzir qutularına yığılan pulların tali ilə bağlı şəffaflıq və hesabatlıq yenə yoxdur. Niyə Milli Məclisin deputatı Fazil Mustafa Elə bildirib ki, qanunla dəyişiklik ediləndən sonra bu məsələ bilavasitə dini qurumlar da iş üzrə dövlət komitəsinin nəzarətindədir. İlahiyatçı Rəsul Mirəşimli də mövzu ilə bağlı yeni müsavatda fikirlərini açıqlayıb ki, dini etiqad azadlığı haqqında qanuna əlavə və dəyişikliklər edildikdən sonra məscidlərdə və ziyarətgahlardakı nəzir qutuları dini qurumlar da işləsə dövlət komitəsinin tabeiliyinə verilib və məscidlərin birində nəzir qutsunu oğurlaması konkret cinayət əməlidir. Bu faktın araşdırılması da hüquq mühafizə orqanlarının üzərindədir. Nəzir qutularının nəzarəti Qafqaz müsəlmanları idarəsinin tabelində olanda vəsaitlərin xərclənməsi ilə bağlı bu şəffaflıq təmin olunmadığı kimi, indi də eyni qayda davam edir. Dini qurumlarda iş üzrə Dövlət Komitəsi isə ad çəkməsə də, şeyxün qardaşının açıqlamasına sərt reaksiya verib. Görünən odur ki, bu cür əsasız ittihamlar bəzən bilərəkdən, bəzən də bilmədən tirajlanır. Nəticədə ictimaiyyətdə iyanələr, o cümlədən nəzarət qutuları haqqında belə dövlət komitəsinin fəaliyyəti barədə yanlış rəy formalaşdırmağa cəhd edilir. İyanələr və nəzarət qutuları ilə maraqlanan bu məsələdə qərəzsiz və obyektiv fikir bildirmək isteyenlərdən xahiş edirik ki, mediada və sosial şəbəkələrdə nəsə yazmadan öncə dini etiqad azadlığı haqqında qanuna ötəri də olsa nəzər yetirsinlər. Qanuna əsasən dini qurumlar könüllü iyanələr üçün müraciət edə, habelə bu iyanələri, o cümlədən iyanə edilmiş pul vəsaitlərini nağd və ya bank, poçt, plastik kart, elektron ödəniş sistemləri yaxud internet vasitəsilə qəbul edə bilərlər. Məlumatda vurğulanıb ki, iyanələrin elektron şəkildə toplanması, sərf olunması ilə əlaqədar qanunla irəli gələ biləcək məsələləri tənzimləmək üçün müvafiq qaydaların layihəsi Dövlət Komitəsi tərəfindən hazırlanaraq Nazirlər kabinetinə təqdim edilib. Qeyd olunan qaydalar təsdiq olunduqdan sonra ictimaiyyətə iyanələrlə bağlı mexanizmin hansı formada tənzimlənəcəyi ilə bağlı ətraflı məlumat veriləcək. Bir daha bildirdik ki, sözgedən qaydalar təsdiqlənməyənə qədər Dövlət Komitəsinin nəzir qutuları və iyanələrlə bağlı məsələləri tənzimləməsi eləcə də nəzarət etməsindən danışmaq doğru deyil və əsaslısızdır deyə dini qurumlardan bildirilir. Onda qeyd edək ki, artıq qanun 2 ilə yaxındır ki, təqdim edilib, amma hələ təsdiqini tapmayıb. Bəs bu 2 ilə arasında toplanan vəsaitin taleyi necə olub? Bax, bu suallara cavab verisə daha yaxşı. Olar.